yerli məmulatlardan, hətta bəzən tullantı təsiri bağışlayan ağac qırıntılarından istifadə etməklə necə yüksək gəlirli biznes qurmaq olar? Çox sadə. Şimal bölgəsi turizm bölgəsi olduğundan çoxlu sayda istirahət mərkəzləri, restoran, kafe, mehmanxanalar fəaliyyət göstərir və paytaxt və yaxın bölgələrdə yaşayan bir çox insanların yay evləri məhz şimal bölgəsində yerləşir. İnsanların şəhərləri tərk edib təbiəti ilə zəngin şimal bölgəsinə üz tutmasının səbəblərindən biri də şəhər standartlarından, şəhər görüntüsündən vizual olaraq yorulmamalıdır. Və bu insanlara şimal bölgəsində göz istirahəti vermək üçün şəhər standartlarından fərqli bağ və ya mənzil meybeli istehsal edərək onları təklif etmək böyük yəqinliklə maraqla qarşılanacaq. Bu cür meybelləri həyatiyan sahələrdə kiçik qustar emalatxanalarda da istehsal edib, internet vasitəsilə və ya birbaşa meybel mağazalarına çıxarmaqla alıcı qazanmaq olar. Təbii ki, bu meybellərin təkcə görünüşü maraqlı olması böyük alıcı kütləsi qazanmaq üçün bəs deyil. Meybellər həm də keyfiyyətli və rahat olmalıdırlar. Buyurun, yeni biznes ideyanız uğurlu olsun.